Onda ben gelebilirim. Turbaz Balakəndə gəlmişik bura möhtəşəm bir dənə çəkiliş eləməyə. Çəkdirək. Birazdan rəqs edəcək də qardaşlar, xanımlar. Çox möhtəşəmdir bura. Burada da bir şey düşür olacaq. Avar rəqsi. Avar rəqsi də bu eləyəcəyiniz rəqs də? Avar rəqsi. Avar rəqsi. Sağ olun, çox sağ olun. Halay, hey. Mikrofon taxaq.